Geyinirsən mənim paltarımı? Ay mama sənin paltarını ayıbdır, belə şey olar. Tenha kadın susma danış. Kadınlar, kadınlar, tenha kadınlar. Amma mən məktəbdə dərsdə oturanda, hərfləri sayanda A hərfini demirdim ki. Sonra kimsə deyər ki, Şirin müəlliməyə ağız atır. Ana uşaq. Nə uşaq, nə dərs alırsan? Uşağa görə gəlmişik. Hani uşaq? Uşağın oğlu. Onun kirvəsi mən olacağam. Xəstəsən sən. Uşaq qızdır. Zəngilə, zəngilə, sən mətşə zəngilə, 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 o qara qıza zəngilə. Nətər sizə ömür boyu balansı sıfıra yaxınlaşan səfirlər. Mama qızılsa tutur. Elçi gəldi, qapını açdı, dedim girin içəri. Mən kəlləlik qaldıracağam. Bunda qızılca zad deyil, başqa şeydir. Nə şana vurub başladım var ha. Şirinə işim düşür. Balali evim yıxılır, Balali mənə kömək elə. Atan da həmişə gecələr marketə gedəndə mənim maşınımla gedib gəlib də. Niyə hər söhbətə görə gizlənmək olar? Navigator qabaqda təhlükə var deyəndə mənə nəzərdə tutur deyir. Amma mən düşdüyüm günə bax hələ. Sən mənim söhbətimi həll eləyirsən, mən də səni. Toy yamsı qoydun. Ağı yox, zədələndi. Pərviz Bülbülə ilə zama elədim. Biz eyni krayda oynayırıq. Elə bilirdiniz məndən qaça biləcəksiniz. Şirin serialı 8 iyun 23:15-də Xəzərdə. Baş sponsorlar Soundride, Bizon, xüsusi sponsorlar Sleepy uşaq bezləri, New Holland traktorları, BYD Motors Baku, Sab halallıqla ət və süd məhsulları, Green Home Construction, Bizim Ev Mebel şəhəri, 12 Döner Shop.